Dəyərli dostlar, hörmətli izləyicilər, asfalt yolun kənarında baxın belə gözəl, əla qiymətlə təklif olunan möhkəm bir ev çəkib təqdim eləyirəm. Birinci və ikinci mərtəbə manual betondur. Paket Kuçoğlu dövlət ipotekasına yararlı evdir. Baxın, bu evin qiyməti 128 mindir. Hazırda sizə çəkib təqdim eləyəcəyim evin qiyməti 112 mindir. Bu evin arxasındakı açıq darvaza 110 mindir. Qiymətlər 110 min manatdan başlayır. Hər bir evlə ara məsafəsi gözlənilib. Bütün tikinti normativlərinə riayət olunaraq inşa olunub. Evlərin sağına, soluna, arxasına keçid etmək mümkündür. Baxın, bu hazırda çəkib sizə bu evi təqdim eləyirəm mən, dəyərli dostlar. 4 otaqdan ibarətdir. Birinci və ikinci mərtəbə manual beton. Birinci mərtəbə bütünlüklə istif oldu və ümumi mərtəbənin yekununda, ikinci mərtəbənin yekununda beton kəmər atılıb. Evin birinci mərtəbəsi boydan boya bir daha qeyd edeyim, istif oldu. İkinci mərtəbəyə qalxan pilləkən burada yerləşir. Zal, mətbəx, sanuzel. Buraya evin zal hissəsi. Əla rənglərdən istifadə olunub. Təmir zamanı bura mətbəx sahəsi, qaz xətti mətbəxə daxil edilib. Bura sanitar qovşaqlı hamam otağı. Pilləkənin alt hissəsində kollektor sistemi yığılıb, əlavə əşyalarınızı da o hissəyə yığa bilərsiniz. İkinci mərtəbədə isə yerləşir 3 yataq otağı və sanuzel. Ev yerləşir Masazırda. 6 nömrəli məktəbə çatmamış avtobus yolunun 100 metrliyində yerləşir. Metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrliyində yerləşir. Hündür, rütubətsiz, əla bir ərazidə yerləşir. Burada bir neçə ev var və qiymətlər 110 min manatdan başlayır. Hazırda sizin baxdığınız evin dəyəri 112 min manatdır. Alıcılara endirim olunacaq. Görürsünüz, bütün pəncərələrin qarşısı açıqdır. Evin sağı və önü məhlədir. Bayaq gördüyünüz kimi. Ümumilikdə üçüncü otaq və ümumilikdə dördüncü otaq. Bir və ikinci mərtəbə manual beton, ikinci mərtəbənin yekununda beton kəmər atılıb. Ətrafda böyük hündür evlərdən ibarətdir, dəyərli dostlar. Bu evin eyvan sahəsi. Əraziyə fikir verin. Qazın, suyun, işığın fasiləsi olduğu, mərkəzi kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidə. Qarşıda gördüyünüz çox şüşəli bina minarənin arxasındakı məsciddir. Panorama Duz gölünədir. Ətrafda yaşayışlı hündür evlərdən ibarətdir. Əlaqə saxlamağı unutmayın. Mövcud evin qiyməti 112 min manatdır. Alıcılarla razılaşma olacaq. Bir daha qeyd edeyim, qiymətlər burada 110 min manatdan başlayır. Bütün tikinti keyfiyyətlərinə riayət olunub. İstənilən alıcı ustası mühəndisini gətirib vəziyyətlə yaxından tanış ola bilər. Mənimlə əlaqə saxlamağı unutmayın. Evimizə baxış keçirmək üçün mənimlə əlaqə saxlayın: 077 744 36 33. Sağ olun hələlik.